Bayram Safarov bu ad cəmiyyət üçün doğmadır. Ad doğma olsa da, amma adın haqqı öyğeydir desək yanılmarıq. Google axtarış sistemində Bayram Safarov yazdıqda nadir hallarda müsbət xəbərlərlə rastlaşmaq mümkündür. Bəs Bayram Safarov kimdir? Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Əsədov oğlu Safarov 1951-ci ildə Şuşadan adını olub. İqtisadçı, iktisadçıdır. Şuşa rayon istehlak cəmiyyətinin sədri, rayon icra hakimiyyəti başçısının müavini vəzifələrində işləyib. Son illər Azərbaycan Hava Yolları qapalı səhmdar cəmiyyətində çalışıb. 2009-cu il fevral ayının 27-sində prezident İlham Əliyevin sərəncamı ilə Şuşa rayon icra hakimətinin başçısı təyin edilib. 2009-cu il iyunun 5-də Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı İcmaası İctimai Birliyinin sədri seçilib və 2018-ci ilin dekabr ayına qədər həmin vəzifədə fəaliyyət göstərib. 2011-ci il 5 6 iyul tarixində Bakıda keçilən Dünya Azərbaycanlılarının 3-cü qourultayında Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurası ilə üz-üz keçilib. 2016-cı il 17 aprel tarixində Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Azərbaycan Respublikasının ictimai-siyasi həyatına xidmətlərinə görə Bayram Əsədov oğlu Səfərovu Şöhrət ordeni ilə təltif edib. Ailəlidir, 4 övladı var. Səfərovun bioqrafiyasına nəzər yetirəndə müsbət təsirat yaransa da, amma hər şey kənardan göründüyü kimi deyil desək, bəlkə də yerinə düşər. Bəzən ironik açıqlamalarıyla, bəzən də mötəbər tədbirlərdə yatmış vəziyyətdə kameralara rast gəlin şuşanın icra başçısı haqqında belə danışmaq heç də xoş deyil. Xatırladaq ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə 2018-ci il yanvarın 29-da Heydər Əliyev mərkəzində keçirilən Azərbaycan Respublikası regionlarının 2014-18-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına həsr olunan konfransda prezidentin çıxışı zamanı və Prezident İlham Əliyevin təşəbbüsü və Heydər Əliyev fondunun təşkilatçılığı ilə 2021-ci ilin mayın 12-də və 13-ündə Ölkəmizin mədəniyyət paytaxtı Şuşanın Cıdır düzündə keçirilən Xarı Bülbül festivalında Fəssəfərovun mülkünəməsi kameralara tuş gəlib. Bu hadisə sosial şəbəkələrdə də geniş müzakirələrə səbəb olub. Bu arada xüsusilə qeyd etdim ki, Bayram Fəssəfərov Azərbaycan xalqının təxminən 30 il intizarda olduğu Şuşanın icra başçısıdır. Şuşa icra başçısının Bakının müxtəlif yerlərində obyektləri və sədərək binə bazarlarında çoxlu sayda dükanları var. A belə Nərmanovda Qala, İstanbul və digər restoranların ona aid olduğu bildirilir. Bu barədə də mətbuatda kifayət qədər məlumat yayılıb. Səfərov həmçinin 2018-ci ildə Azad Azərbaycan Telereadio şirkətinin sabiq sahibi Tağı İbrahimovdan aldığı 4.5 milyonluq villa ilə gündəmə gəlib. İcra başçısı da həmin məlumatları təsdiq edərək ironiya ilə bildirib ki, "Hamı villa ala bilər, mən yox." Bir sözlə, Şuşa rayon icra hakimətinin başçısı Bayram Səfərovun fəaliyyəti hər zaman diqqət mərkəzində olub. Xülasə, bu dəfə isə Səfərovdan şikayətləndən onun qonşularıdır. Belə ki, Sakinlərinin sözlərinə görə, Səfərovun Abşeron rayonu, Novxanı qəsəbəsi, Ağəy Quliyev küçəsində yerləşən 1 hektərdən çox torpaq sahəsində malqara ferması fəaliyyət göstərir ki, bu da insanların sıx yaşadığı yaşayış massivində ciddi narazılığa səbəb olub. Sakinlər bildirir ki, Səfərov torpaq sahəsini bağ evi kimi istifadə etsəydi, burada heç bir qəbahat görməzdilər. Amma geniş torpaq sahəsini malqara ferması etməsi, heyvandarlıqla məşğul olması Ətrafa üfunət qoxusu yayır. Yayılan peyin qoxusundan narazı olan qonşular dəfələrlə ev sahibinə konkret olaraq bayram səfərova şikayətlərini və narazılıqlarını bildirsələr də, buna heç bir zaman əhəmiyyət verilməyib. Bu günə qədər dəyişən yalnız zamandır. Sakinlər həmçinin qeyd ediblər ki, bağ evində malqara saxlanıldığı üçün aralıksız üfunət qoxusu insanların nəfəs almasına çətinlik yaradır və sağlamlıqlarına ciddi təsir edir. Onlar həmin torpaq sahəsinin Malqara ferması üçün münasib yer olmadığını və yaşayış massivində insanların sıx yaşadığı yerdə fermanın fəaliyyət göstərməsini düzgün hesab etmirlər. Sakinlər bunu da vurğulayıblar ki, pandemiya dövründə yaranmış bu cür antisanitariyə nəticəsində həşəratlar, xüsusilə milçək və ağçıqənətlər müxtəlif xəstəliklərin yayılmasına zəmin yaradır cüman edirik ki bayram səfarov ilə qonşular arasında yaranan bu narazılıq tezliklə öz həllini tapar və insanlıq naminə atılacaq hər bir addım bəşəriyyətə veriləcək ən mühim faydadır. Fuad Mədətov Postnuysas